Qarabağa böyük qayıdış planına uyğun olaraq Zəngilanın Ağalı kəndində artıq 66 ailə məskunlaşıb. Onların sağlamlığının qorunması da diqqətə saxlanılır. Kənddə iyulun son günlərindən fəaliyyətə başlayan Səhiyyə Ocağında indiyədək 250-dən çox sakinə tibbi yardım göstərilib. Ailə Sağlamlıq Mərkəzində doğma yurdlarına qayıdan sakinlərə xidmət etmək üçün ən müasir şərait yaradılıb. Səhiyyə müəssisəsi təbib tərəfindən tibbi dərman preparatları ilə də təchiz olunub. Burada təkcə Ağalı kəndinin sakinlərinə deyil, Şərqi Zəngəzurdakı quruculuq prosesində iştirak edənlərə də pulsuz tibbi xidmət göstərilir. Müraciət edən pasientlərə ilk öncə yəni təcili tibbi yardım komandası olaraq yəni təcili yerindəcə tibbi xidmət göstərilir, şikayətləri dinlənilir. Yəni pediatrımız da var, terapevtimiz də var, stomatoloqumuz da var. Bütün otaqlar yəni tam təchiz olunub.